Sentyabrın 22-sində cəbhə boyu zonada yerləşən hərbi hissədə əsgər Abdurrahmanov Ramin Şövkət oğlu yolu azaraq düşmənlə üzbəyüz mövqələr arasındakı ərazidə ermənilər tərəfindən vurulub. Bu barədə Azərbaycan Müdafiə Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Əsgərin əşin ərazidən təhlükəsiz təxliyəsini təmin etmək məqsədi ilə Beynəlxalq Qızıl Xaç Komitəsinin Azərbaycan nümayəndəliyinə müraciət olunub. Ermənistanın kütləvi informasiya vasitələrində güya Azərbaycan tərəfinin cəbhə xəttində təxribat törətməsi barədə yayılan məlumatlar yalandır deyə Azərbaycan Müdafiə Nazirliyindən açıqlamada deyilib.